deyək ki, bu proses zamanı 15-18 min tələbə regionlardan Bakıya gəlirdisə, indi bu rəqəmi təqribən 30-40 min aralığında ehtimal edirik. Və bu o deməkdir ki, tələb əvvəlki illərdəkindən fərqli olaraq 2 dəfəyə qədər artacaq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindir. Qonağım isə Əmlak Ekspert Mərkəzinin direktoru Ramil Osmanlıdır. Ramil bəylər Bakı şəhərində kirayə evlərin qiymətlərini, mənzil bazarında satış qiymətlərini və sənədsiz evlərlə bağlı məsələləri müzakirə edəcək. Ramil bəy, xoş gördük sizi. Xoş gəlmişsiniz, siz təşəkkür edirəm. Mən təşəkkür edirəm. Ramil bəy, artıq yeni tədris ili başlayır. Bakı şəhərində kirayə evlərin qiyməti necədir? Sizin mərkəzin bu barədə müşahidələri nədən ibarətdir? Deməli, proses olduqca qısa müddətli bir dövrə əhatə edir. Bu, demək olar ki, son ötən ili və bu il nəzərə almasaq, hər il üçün xarakterik olan bir məsələdir. Yəni, hər il təqribən avqust ayının ortalarından etibarən kirayə mənzil bazarında tələbin kəskin artımı baş verirdi və bu qiymətlərin artımına gətirib çıxarırdı. Sadəcə pandemiya ilə əlaqədar bilirsiniz ki, son 2 ildə tendensiya bir qədər dəyişibdir. Hətta bir sıra istiqamətlərdə, yəni tədris prosesinin dayandırılması səbəbindən mənzillərin boşalması prosesi baş verib, mənzillərin və fərdi yaşayışların boşalması baş veribdir. Və son bir neçə günün artıq müşahidələr deməyə əsas verir ki, yaxın 1-2 həftə ərzində müraciətlərin sayının kəskin artımı və tələbin artımı prosesi baş verir. Bu, xüsusilə regionlardan paytaxta gələn axışan tələbə kontingentinin hesabına baş verir. Və mən deyərdim ki, bu il vəziyyət ötən illərdəkindən bir qədər də fərqli olacaq. Daha aktiv olacaq bazar. Nə ilə əlaqədərdir o aktivlik? Yəni, əvvəlki illərdən fərq nədən ibarətdir? Deməli, əvvəlki illərdə yalnız birinci kurs tələbələrinin axını baş verirdi. Təqribən müəyyən bir, belə deyək də, say aralığında müraciətlərin sayı artırdı və tələb ona uyğun olaraq dəyişirdi. Bu il həmin sıraya, bayaq qeyd etdiyim kimi, ötən il yarım ərzində yəni tədris prosesinin dayanması nəticəsində regionlardan gəlmiş, məsələn, ikinci, üçüncü kursda oxuyan tələbələrin yenidən geri qayıtma prosesi başlayırdı. Onlar geriyə qayıtdılar və indi həmin tələbələrin də paytaxta axını baş verildi. Bu təqribən belə deyək də, əvvəlki illərdən fərqli olaraq sayı təqribən 1-2 dəfəyə yaxın artıracaq. Yəni, əvvəl deyək ki, bu proses zamanı 15-18 min tələbə regionlardan Bakıya gəlirdisə, indi bu rəqəmi təqribən 30-40 min aralığında ehtimal edirik. Gözlənilən təqribən 30-40 min aralığında. Və bu o deməkdir ki, tələb əvvəlki illərdəkindən fərqli olaraq 2 dəfəyə qədər artacaq və Əkilib portfelinin son illərdə şəhər salma prosesi nəticəsində xüsusilə 1 və 2 mərtəbəli fərdi yaşayış evlərindən ibarət olan yaşayış massivlərinin eyni zamanda köhnə mənzil fondunun söküntüsü nəticəsində azalması tendensiyası müşahidə olunur. Əkilib portfelinin daralması təbii ki, ilbəyirdən qiymətlərin daha da artmasına, daha da şişməsinə gətirib çıxarır. Ramil bəy, dediniz ki, tələbələrin sayı 2 dəfə artacaq. Qiymətlər də eyni zamanda 2 dəfə artacaq mı? Yəni, bunu deməyə əsas verir mi? Xeyr, düşünmürəm ki, qiymətlər 2 dəfə artacaq. Çünki qiymətlər onsuz da kifayət qədər yüksəkdir. Və burada bir psixoloji amil də var. Təbii ki, kirayə verən tərəf birdən-birə qiyməti 2 dəfə artırmayacaq və bu ehtimal olduqca aşağıdır. Amma qiymətlərin təqribən ilkin hesablamalara görə bir 20-25% artması ehtimal olunur. Orta hesabla belə götürək, təqribən 400 manata əvvəlki dövrlərdə bazara təklif olunan və 400 manata kirayə verilən mənzil
indi minimum 500-550 manata təklif olunacaq bazara. Yəni gözləntilər bundan ibarətdir. Və mən düşünürəm ki, ola bilsin ki, infrastruktur baxımından daha əlverişli ərazilərdə yerləşən, məsələn, ictimai nəqliyyatla təmin olunması daha yüksək olan, eyni zamanda kommunal infrastrukturu və məişət avadanlıqlarının böyük əksəriyyəti olan mənzillərdə bu qiymət artımları daha yüksək olacaq. Hazırda mənzil bazarında satış qiymətləri necədir, Amin bəy? Həm evlərdən, həm torpaqlardan da söhbət gedir ümumiyyətlə. Bəli. Deməli, ümumiyyətlə daşınmaz əmlak bazarında bu il ərzində, yəni 2021-ci ilin əvvəlindən bu yana torpaq sahələrinin qiymətində artımlar müşahidə olunmaqdadır. Mənzillərin qiymətində nisbi artımlar müşahidə olunur. Bu da onunla əlaqədardır ki, mənzil bazarında aktivlik o qədər də yüksək deyil, yəni alıcı sayı o qədər də yüksək deyil. Bu səbəbdən yəni artım dinamikası bir qədər nisbi xarakter daşıyır, yəni aylıq təqribən 2-3% arasında və hesab edirəm ki, bu mənzil bazarı üçün o qədər də yüksək bir dəyişmək demək deyil. Və illik göstəricilərin təhlili də göstərir ki, mənzil bazarı üçün il ərzində qiymət artımları 10%-dən aşağı olur. Amma mən hesab edirəm ki, qarşıdakı dövrlərdə biz qiymətlərin daha kəskin artımını müşahidə edə bilərik. Çünki son 2 il ərzində şəhər salma ilə bağlı qaydaların dəyişməsi, xüsusilə mənzil tikinti kooperativləri və çox mənzilli binaların tikintisi ilə məşğul olan tikinti şirkətlərinin xərclərinin kəskin artımı prosesi baş verir. Əgər əvvəlki dövrlərdə icarədə, istifadədə olan torpaq sahələrində mənzil tikintisi, çox mənzilli binaların tikintisinə yata keçirmək mümkün idisə, artıq son il yarım ərzində, 2 il ərzində bu mümkün deyil. Və bu proses torpaq sahələrinin ümumi tikinti xərclərindəki payını xeyli dərəcədə artırmış olur. Bəzi ərazilərdə hətta mən hesab edirəm ki, təhlillər də bunu deməyə əsas verir ki, torpaq sahələrinin ümumi tikintidəki payı, torpaq sahəsinin dəyərinin ümumi tikintidəki payı bəzi hallarda 50%-ə qədər qalxır. Yəni bu onu deməyə əsas verir ki, qarşıdakı dövrlərdə ilkin mənzil bazarı üçün qiymətlərin azalmasını gözləmək mümkündür, yersizdir. Əksinə bu tendensiya daha çox artma meyilli olacaq. Çünki xərclər artır, qaydalar dəyişir, şərtlər dəyişir. Eyni zamanda koeffisientlərin azalması tendensiyası müşahidə olunur. Tikinti koeffisientlərinin azalması tendensiyası müşahidə olunur. Və bütün bu proseslər tikintidəki tikintinin başa gəlmə dəyərini, maya dəyərini artırır. Və nəticə itibarilə tikinti şirkətləri bu proseslərdən xərclərin artımından dolayı qiymət artırmağa məcburdur. Və bu təbii ki, təkrar mənzil bazarına da təsir göstərir. Eyni zamanda bilirsiniz, işğaldan azad olunmuş ərazilərimizdə çox böyük tikinti quruculuq işlərinə başlanır. Mən elə düzdəyəm, o sualı verəyirdim ki, işğaldan azad olunmuş torpaqlarımızın bərpa quruculuq işləri getməsi bəs bazar qiymətlərini aşağı salmayacaq mı? Qətiyyən mən belə düşünmürəm. Çünki düzdür, bəzi dostlarımız, ekspertlər hesab edir ki, həmin ərazilərdə şəhər salma prosesinin həyata keçirilməsi qiymətlərin azalmasına gətirib çıxaracaq. Çünki paytaxtda və ətraf ərazilərdə mənzil bazarına və torpaq sahələrinə tələb aşağı düşəcək. Mən belə düşünmürəm, çünki həmin ərazilərdə hələ ki infrastruktur işləri görülür. Yəni yol infrastrukturu, nəqliyyat infrastrukturu, digər infrastruktur layihələri icra olunur, həyata keçirilir. Və həmin infrastruktur layihələrinə çox böyük məbləğdə vəsait ayrılır. Vəsaitin artımı artıq tikinti materialları bazarında
qiymətləri çox kəskin dərəcədə artırıbdır. Məsələn, son bir ilin təhlilləri göstərir ki, bəzi tikinti materialların qiymətində 2 dəfəyə qədər, 30-40%-ə qədər artımlar müşahidə olunur. Bu, o deməkdir ki, tikinti materiallarının qiyməti də əslində tikintidəki maya dəyəri, yəni başa gəlmə dəyərini artırır və nəticə itibarilə çox mənzilli binaların tikintisindəki xərclərə bilavasitə təsir göstərən amildir. Və bu, təbii ki, bir tərəfdən yeni binalarda, yeni tikirlərdə, çox mənzilli binalarda qiymət artımına təsir göstərəcək, gətirib çıxaracaq. Eyni zamanda bu da paralel olaraq köhnə mənzillərin qiymətini də özünü göstərəcək. Bundan başqa, burada belə deyək, iş yerlərinin açılması, yəni bütövlükdə həmin sahəyə ayrılan vəsaitlərin bir hissəsinin yenidən daşınmaz əmlak bazarına qayıtması, bazara qulaqlılarının artımı və s. proseslər müşahidə olunur ki, nəzəri baxımdan, yəni iqtisadi nəzəriyyə baxımından bu təbii ki, daha çox qiymət artımına təsir göstərən amildir, nəinki qiymətin azalmasına. Ramil bəy, tikinti bazarında qiymətlərin artmasından danışdınız, materialların qiymətinin artmasından. Bu, bazara təsir edən oliqarx məmurların yaratdığı monopoliyadan doğan şəraitdən doğan bir qiymətlərdir, yoxsa elə təbii bir vəziyyətdən yaranır? Açığını deyim, hesab etmirəm ki, o amillər yoxdur. Yəni, təbii ki, burada inisiyativlikdən, eyni zamanda təbii ki, mövcud şəraitdən sui-istifadənin müəyyən rolu, təsirləri var. Amma ötən illərin təqribən son 5-10 ilin təhlilləri göstərir ki, inisiyativlik və müxtəlif səbəblərdən bazarda süni qiymət artımları heç vaxt indiki səviyyədə olmuyor. Yəni, bu bilavasitə bazarın daha çox təsirindən qaynaqlanan, yəni tələb və təklif faktorundan qaynaqlanan amillərdir. Çünki tələbat artdıqca, təbii ki, tələbatın artımı, yəni daha çox, daha doğrusu tələbin artımı təbii ki, qiymətdə özünü göstərəcək. Yəni, məsələn, idxal olunan məhsulları bir kənara qoysaq, yerli istehsal üzrə biz elementar məsələn deyək, mişar daşı, qum, çınqı, bu kimi materiallara baxsaq, görəcəyik ki, həmin materiallar üzrə tələbin artımı dərhal qiymət artımına gətirib çıxarır. Və nəzərə almaq lazımdır ki, qeyd olunan ərazilərdə aparılan tikinti prosesi, tikinti quruculuq işləri bir çox istiqamətlər üzrə tikinti materiallarına tələbi xeyli dərəcədə, kəskin dərəcədə artırır və bu təbii olaraq tikinti materiallarının satışı ilə məşğul olan sahibkarların qiymət artımına gətirib çıxarmasına təsir göstərir. Bu sahədə monopoliya yaradan məmurlar bir məlumat çəkə bilərsiniz ki, konkret hansı məmurlar bu sahədə monopoliya yaradı, süni əngəllər yaradır? Mən belə deyək də, indiki şəraitdə hansı məmurun konkret olaraq tikinti materialları istehsalı ilə və yaxud idxalı ilə məşğul olduğunu bilmirəm, açıq deyim. Və hətta yəqin siz də etiraf edərsiniz ki, Azərbaycanda son illərdə bu ənənə xeyli dərəcədə azalsa da, bir çox hallarda ola bilsin kütləvi informasiya vasitələrində hansısa məmurun ayrı-ayrı biznes şəbəkələrinə rəhbərlik etməsi barədə məlumat olsa da, digər dairələrdə, ictimaiyyətdə bu məlumatlar olduqca kasaddır, qıtdır. Yəni, belə məlumatlar çox vaxt olmur. O mənada, mən açıq deyəm, yəni, mənim əlimdə konkret faktlara əsaslanan belə məlumatlar mövcud deyil. Ona görə də hansısa məmurun adını çəkməyəm doğru olmazdı. Çünki sabah deyək ki, o məmur və yaxud onun ətrafında olan hər hansı bir şəxs mənə
bunu belə deyək də, ortaya koyduğum iddianı sübut etmək üçün bir əsas istəsə, mən o əsası ortaya qoyan faktı ortaya qoya bilmirdim. Ona görə bu bir qədər mənə elə gəlir ki, qeyri peşəkarı olardı. Ramil bəy, vətəndaşları narahat edən başqa bir ciddi məsələ var ki, bilirsiniz ki, uzun illərdir Bakı şəhərində sənədsiz evlər məsələsi var. 500 mindən çox ev sənədsizdir. Bu evlərdə də təxminən 2 milyondan çox insan yaşayır. Bəli. Yəni bunların hər birinin qeydiyyat problemi, yaşayış problemləri var bu sənədlərə görə. Hazırda bu məsələ demək olar gündəmdən çıxıb. Bilirik ki, bununla bağlı da Prezidentin 2015-ci il 13 yanvar tarixli qərarı var. Ancaq müharibədən öncə bu məsələ, səhv etmirəmsə, aprel ayında 2020-ci ildə gündəmə gəldik. Amma sonradan tamam unuduldu. Bugün bu məsələ nə yerdədir? Bununla bağlı bir məlumatınız var mı? Cənab Prezidentin 2015-ci ildə qeyd etdiyiniz o qərar kimi qeyd etdiyiniz məsələ əslində qərar deyildi. O sadəcə şifahi bir göstəriş idi. Bakı Şəhər İcra Hakimiyyətinin eyni zamanda qərar deyil, üzr istəyirəm, fərmandır. Mən baxmışam o sənədə. Söhbət fərdi yaşayış evlərinin, yəni sənədsiz tikililərin sənədləşdirilməsindən gedirsə, bununla bağlı qərar, yəni konkret belə deyək də, bununla bağlı qərar ayrı bir formada verilməyibdir. Yalnız 2017-18-ci illərdə deməli daşınmaz əmlakın dövlət reyestri haqqında qanunun 8-ci maddəsində, yəni sənədsiz tikililərin sənədləşdirilməsi üçün tələb olunan ilkin sənədlər, yəni 8-ci maddə bir bilavasitə bunu nəzərdə tutur. 8-ci maddəsində müəyyən əlavə və dəyişikliklərin olunması ilə bağlı fərmanlar olubdur. Bu bütövlükdə belə deyək də tam olaraq sənədsiz evlərin sənədləşdirilməsinə əhatə edən bir qərar deyil. Sadəcə qeyd etdiyim kimi müvafiq qanunun müəyyən maddəsinə, 8-ci maddəsinə əlavə və dəyişiklikləri müəyyən edir ki, bu da bütövlükdə ölkədə olan sənədsiz tikililərin sənədləşdirilməsi demək deyil. Sadəcə bəli, Azərbaycanda son illərdə ölkə rəhbərliyi səviyyəsində bu istiqamətdə müəyyən addımlar atılıb. Məsələn, 19 fevral 2019-cu il tarixdə ölkə prezidentinin bəzi çox mənzilli binaların istismarına icazənin sadələşdirilməsi ilə bağlı fərmanı var. Bu fərman təqribən Bakı şəhəri ərazisində 400-dən artıq çox mənzilli binada 60 mindən artıq mənzili əhatə edir. Ki, hansı ki, həmin binalarda, binaların tikintisində bir sıra belə deyək də, tikinti qaydalarının kobud şəkildə pozulması tendensiyası müşahidə olunurdu və bunun nəticəsində həmin binaların müvafiq icra hakimiyyəti orqanı tərəfindən, Bakı şəhər icra hakimiyyəti tərəfindən istismara qəbulu mümkün deyildi və yaxud istismara qəbulla bağlı açıq deyirəm ki, Bakı şəhər icra hakimiyyətinin ikili mövqeyi var idi, standartı var idi. Hətta məsələn, konkret ayrı-ayrı illərdə texniki şərtlərin verilməsindən tutmuş istismara icazələrinin verilməsinə qədər korrupsiya faktlarının ortaya çıxmasına dair də kifayət qədər məsələlər var. Fərman çərçivəsində isə istismara icazənin Bakı şəhər icra hakimiyyətindən alınıb Arxitektura və Şəhərsalma Komitəsinə verilməsi prosesi baş verdi və bu fərman mən hesab edirəm ki, son illərdə ölkədə sənədsiz, xüsusilə belə deyək də, ayrı-ayrı mülkiyyətçilərin mülkiyyətində olan, istifadəsində olan ərazilərin, yaşayış yerlərinin mülkiyyətə verilməsi baxımından hesab edirəm ki, kifayət qədər fundamental və məncə inqilab bir qərar oldu. Eyni zamanda 2019-cu ilin sentyabr ayında ölkədə fərdi yaşayış evlərinin qeyd etdiyiniz bayaq 500 min, əslində bu daha çoxdur, fərdi yaşayış evlərinin deməli, sənədləşdirilməsi ilə bağlı bir konsepsiya qəbul olundu.
Və həmin konsepsiyanın icrası çərçivəsində əmlak məsələləri dövlət komitəsi tərəfindən o zaman inventarlaşma işlərinə başlanıldı. Paytaxt Bakıda təqribən 160 bindən bir qədər artıq, regionlarda 70 bindən bir qədər çox fərdi yaşayışı inventarlaşdırıldı. Bilirsiniz ki, oktyabr ayında əmlak məsələləri dövlət komitəsi ləv olundu və İqtisadiyyat Nazirliyinə birləşdirildi, struktur dəyişildi və bu səbəbdən əsasnamənin təsdiqi və s. məsələlər bir neçə ay işləri yubatdı və ondan sonra artıq 2020-ci ilin mart-aprel aylarından ölkədə pandemiya səbəbindən bir sıra məhdudlaşdırıcı inzibati qərarlar qəbul olundu və vətəndaşlarla bilavasitə işləmək artıq dövlət qurumları üçün problemə çevirdi. Eyni zamanda xatırlayırsınız, hətta ötən ilin sonlarına qədər dövlət qurumlarının əksəriyyətində növbəli iş qrafikinə keçirildi. Əməkdaşların bir hissəsi, yəni üçdə biri, sonra yarısı işə çıxma məsələləri oldu və bu səbəbdən bu konsepsiyanın icrası ilə bağlı proseslər bir qədər ləngidi. Amma təqribən bir neçə aydır ki, proses yenidən başlayıb. Amma təəssüflər olsun ki, hələ ki pandemiya ilə bağlı təsirlər tam olaraq aradan qalxmayıbdır. Prosesin üzr istəyirəm, yenidən başladığını göstərən bir əlamət görmürük ki, siz nəyə səsən deyirsiniz? Məsələn, belə deyək də, əmlak məsələləri dövlət xidmətinin açıqladığı yekun rəqəmlərə baxsaq, həmin rəqəmlərdə inventarizasiyaya bağlı komitə tərəfindən qalmış rəqəmlərlə xidmətin açıqladığı yeni rəqəmlərdə kifayət qədər fərqlər var. Və bu onu göstərir ki, proses davam edir. Məsələn, əvvəl deyək ki, 160-163 min isə Bakıda, indi artıq bu rəqəm 180 mini keçibdir. Eyni zamanda regionlarda 100 minə yaxınlaşır və bu onu demək əsası ki, proses davam edir. Yəni, proses tam olaraq dayanmış olsaydı, rəqəmlərin artma ehtimalı 0 idi. Amma rəqəmlər artırsa, demək proses davam edir. İndi prosesin əvvəlki axarında davam edə bilməməsi ilə bağlı ola bilsin subyektiv səbəblər var, amma mən hesab edirəm ki, bu səbəblər daha çox pandemiya ilə bağlı, mövcud şəraitlə bağlı əlaqəlidir. Və düşünürəm ki, bu prosesin dayanması mümkün olmayacaq, çünki bu bir belə deyək də, iqtisadi və hüquqi sifariş olaraq günün tələbidir. Bayaq siz də qeyd etdiniz ki, burada təbii ki, vətəndaşların bir sıra hüququnun məhdudlaşması ilə yanaşı, iqtisadi baxımdan dövlət də, hükumət də kifayət qədər itkilərə məruz qalır. Yəni, indi bunu ehtiyac olsa açıqlayarıq hansı hüquqi və iqtisadi belə deyək, itkilərimiz var. Amma bu törlükdə mən hesab edirəm ki, bu itkiləri aradan qaldırmaq üçün buna gedilməlidir. Eyni zamanda gələcəkdə qanunsuz, sənədsiz evlərin ortaya çıxmasının qarşısının alınması baxımından da bu konsepsiyanın icrası vacibdir, zəruridir. Ramil bəy, bu sənədsiz evlərdən bir çoxlarının torpaqlarının yarımçıq deyək də sənədləri var. Məsələn, bəzi torpaqlar var ki, onların çıxarışında xüsusi mülkiyyət qeyd olunub, ancaq torpağın təyinatı ehtiyat fondudur. Mənə məsələ maraqlıdır ki, bir vətəndaş olaraq ki, bu torpaq əgər ehtiyat fondudursa da necə xüsusi mülkiyyət ola bilər? Əgər üstəlik də bu tikintiyə icra hakimiyyəti icazə veribsə, həmin bu evlərə müvafiq əmlak komitəsi necə çıxarış verməyə bilər? Mən hesab edirəm ki, bu müvafiq icra hakimiyyətinin cavab verməli olduğu bir sualdır. Mən açıq deyirəm, yəni biz də rast gəlirik. Bəzi hallarda texniki belə deyək də, baxımdan aparılan, həyata keçirilən belə deyək də, səhv prosedurlar nəticəsində bu cür sənədlər ortaya çıxır. Amma bir sıra hallarda təbii ki, belə deyək, hansı səbəblərdən bunun baş verdiyi açıqlanmır, amma ortalıqda siz dediyiniz, qeyd etdiyiniz üçün problemlər olur, mövcud olur. Hesab edirəm ki, bu aradan qaldırılmalıdır. Çünki bugün Azərbaycanda torpaqların
inventarizasiyası, idarə olunması, katastro ilə bağlı çox ciddi problemlər var. Əvvəlki dövrlərdə aparılan torpaq islahatları nəticəsində vətəndaşların mülkiyyətinə verilmiş ayrı-ayrı sahələrindən bağlı çox ciddi ciddiyyətlər var. Və bu proses hesab edirəm ki, yekunlaşdırılmalıdır və bu problemlər aradan qaldırılmalıdır. Çünki xeyli sayda məhkəmə işlərinə rast gəlir, məhkəmə mübahisələrinə rast gəlir. Amma konkret olaraq ehtiyat fondu torpaqlarının mülkiyyətə verilməsi və bunun üçün mövcud olan əsaslar mən hesab edirəm ki, bir qədər belə deyək də müzakirəyə ehtiyacı olan və araşdırmaya ehtiyacı olan bir məsələdir. Yəni bununla bağlı əslində üzr istəyirəm, ehtiyat fond torpaqlarına çıxarış verilibsə, sabah bu həmin evlərə çıxarış verməyəcəksə qanunlu şəkildə, bu özü rüşvətə yol açmaq demək deyilmi? Burada məsələ necədir? Bax, bayaq qeyd etdiyim ki, konsepsiya vardır. Əslində konsepsiyanın mahiyyəti bilavasitə o siz dediyiniz kimi rüşvətə yol açmamaq üçün məsələnin, bu problemin bir mərkəzdə və bir mərhələli formada həllini nəzərdə tuturdu. Yəni, burada siz qeyd etdiyiniz kimi müxtəlif fondlara aid olan kənd təsərrüfatlı təyinatlı, sənaye, nəqliyyat, rabitə və digər təyinatlı, qeyri-yaşayış təyinatlı, eyni zamanda dövlətin balansında olan sadəcə istismar və istifadə olunmayan keçmiş mədən ərazilərində, aktiv olmayan ərazilərdə inşa olunmuş çox sayılı 10 minlərlə fərdi yaşayış evindən söhbət gedir və onların sənədləşdirilməsini biz sırf indiki qanunvericilik normaları baxımından həyata keçirəsi olsa, mən hesab edirəm ki, vətəndaş yüzlərlə qapıya getməli, bunun üçün kifayət qədər vaxt, enerji, əsəb və nəhayət pul itirməlidir. Və hökumət də əslində bu itkilərin qarşısını almaq, eyni zamanda prosesi daha səmərəli, daha tez həll etmək üçün bu məsələni bir qərarla həll etməyi nəzərdə tutur. Konsepsiya bundan ötürü qəbul olunur və konsepsiyanın bəndlərinə baxsaq biz bunu görürük əslində. Məsələn, konsepsiya çərçivəsində sənədsiz inşa olunmuş fərdi yaşayış evlərinin sənədləşdirilməsi ilə bağlı bənddə qeyd olunur ki, deməli, mühafizə zolaqlarına düşən aktiv mədən ərazilərində inşa olunmuş, bir də vulkanik ərazilərində inşa olunmuş fərdi yaşayış evləri istisna olmaqla digər bütün fərdi yaşayış evlərinin sənədləşdirilməsi prosesdə həyata keçiriləcək. Eyni zamanda həmin evlərin taliyi təbii ki, istənilən vətəndaşı düşündürə bilər ki, bəs o evlərlə bağlı hökumətin mövqeyi nədən ibarətdir? Bu evlərlə bağlı da hökumətin mövqeyi ondan ibarətdir ki, həmin evlərə kompensasiya, ədalətli bazar dəyər çərçivəsində kompensasiya ödənilməklə vətəndaşlar o ərazidən köçürüləcək və o evlər söküləcək. Ola bilər elə ərazilər var ki, orada məsələn, magistral xəttin yerinin dəyişdirilməsi ərazi üzrə evlərin sökülməsindən daha ucuz başa gəlirsə, hökumət üçün daha səmərəlidirsə iqtisadi baxımdan. O halda söküntü prosesi aparılmayacaq, evlər yerində qalacaq. Sadəcə magistral xəttin yeri dəyişdiriləcək. Yəni bu məsələlər bütün detallarıyla qeyd etdiyim konsepsiyada öz əksini tapır və bayaq qeyd etdiyim ki, məsələn, 2019-cu il, 19 fevral 2019-cu il tarixli fərmanın əslində özəlliyi həm də ondan ibarətdir ki, o fərmanın qəbulu ilə ayrı-ayrı belə deyək, qurumların nəzarətindən məsələ çıxmış oldu. Fövqəladə Hallar Nazirliyi sadəcə binanın dayanıqlığına baxırdı. İstismara qəbul üçün yararlıdırmı? Yararlıdır. Dərhal istismara qəbulla bağlı sənədləri, akta hazırlayıb sənədləri təqdim edirdi və Arxitektura Şəhər Salma Komitəsinə göndərdi. Arxitektura Şəhər Salma Komitəsi isə bir həftə müddətinə binanı istismara qəbul edib, müvafiq, belə deyək də, binanı istismara qəbulu ilə bağlı
sənədləri qeydiyyat orqanına, yəni əmlak məsələləri dövlət xidmətinə təqdim edir, eyni zamanda onu müvafiq portala yerləşdirir. Yəni proses qısa müddətli bir dövrdə, yəni siz təsəvvür edin ki, təqribən 400-ə yaxın binanın istismara qəbulu qanunvericilik tələbləri baxımından götürsəydi, mən deyərdim ki, illərlə vaxt aparan bir məsələdir. Məsələn, mən özüm də bu problemdən əziyyət çəkirdim. Deyək ki, bir binada 10 il idi yaşayırdım, həmin binanın sənədləri yox idi, qeydiyyat yox idi. Həmin fərman çərçivəsində o binada sənədləşdirildi və eyni zamanda yüzlərlə, minlərlə vətəndaşa məhsus olan, istifadəsində olan evlər. Hesab edirəm ki, fərdi yaşayış evlərində də oxşar tendensiyanı biz müşahidə edəcəyik. İnşallah gözləyək. Təşəkkür edirəm, Amin bəy. Çox sağ olun. Siz sağ olun.